Ötən ilin 20 noyabrında Gəncə şəhərinin Şahlar Hüseynov küçəsi 13A ünvanında baş verən partlayış nəticəsində yararsız vəziyyətə düşən yaşayış binasının yenidən tikintisi artıq yekunlaşmaq üzrədir. Belə ki, yeni inşa olan binada aparılan işlərin böyük əksəriyyəti yekunlaşıb. İlin sonuna kimi binanın təhvil verilməsi gündəmdədir. Aprel ayından tikintiyə başlamışıq. Hal-hazırda beton işləri bitib və hörgü işləri yekunlaşmaq üzrədir. Yaxınlarda damın vurulması başlayacaq, daxili sıvaqlar, elektrik işləri və istilik sistemləri çəkilişə davam edir. Bina yaxın müddətlərdə il sonuna qədər bitəcəkdir. Binalar, mənzillər sakinlara tam təhvil veriləcəkdir. Bildirək ki, binanın inşasını Atlas MMC şirkəti həyata keçirir. İmumi sahəsi 4570 kvadrat metr təşkil edən bina 5 mərtəbəli 2 bloklu olacaq. Layihəyə görə yaşayış binasında yerləşəcək mənzillərdən 25-i 1, 10-u 2, 15-i isə 3 otaqlıdır. Bina ən müasir tələblərə cavab verəcək şəkildə inşa olunmaqdadır. Başqa sözlə desək, burada sakinlərin rahatlığı üçün bütün mümkün imkanlar yaradılacaq. Söhbət mənzillərin daha geniş və müasir təmiri ilə yanaşı binada istilik sisteminin və digər vacib nüansların tətbiq olunmasından gedir. Qısası, Şahlar Hüseynov 13A ünvanında yaşayan sakinlər yeni binada bütün müasir tələblərə cavab verəcək şəkildə yaşayacaqlar. Bundan əlavə, yaşayış binasının ətrafında da abadlıq işləri aparılacaq. Yeni yaşıllıq zolağı salınacaq, işıq dirəkləri bastırılıb, oturacaqlar qoyulacaq. Həmçinin binanın qarşısında mərasim zalı da tikiləcək. İlham Əhmədov, Nazir Quliyev, Gəncə.